Onun adı uzun illər yaşayacaq qəlbimizdə, yazılan əsərlərdə, yeni doğulan körpələrdə. Söhbət şəhidliyi ilə zəfər yolumuzun cığırını açan general-mayor Polad Həşimovdan gedir. Bakıda mərkəzi küçələrdən birinə şəhid generalımızın adı verilib. Bakı Şəhər İcra Hakimiyyətinin bu ilin 13 aprel tarixli sərəncamına əsasən Bakıda mərkəzi küçələrdən birinə Polad Həşimovun adı verilib. Xətai rayonundayıq, Naximov küçəsində. Amma bugündən sonra küçənin adı dəyişdirildi. Artıq Naximov küçəsi yox, General Polad Həşimov küçəsi olacaq. Hazırda küçədə hazırlıq işləri görülür. Bu ərazidə həm Naxçıvanska adına hərbi lise, Heydər Əliyev adına ali hərbi məktəb yerləşir və sakinlər də, insanlar da əsasən burada böyük əksəriyyəti hərbiçilərdən ibarətdir. Bu küçənin adının dəyişdirilməsi, generalımıza milli qəhrəmanlığı verilməsi bir önəmli, əsas maraqlı məqamlarından biri də odur ki, deməli, bir gün əvvəl də bildiyiniz kimi Nobel prospekti ilə zıq yolu birləşdirildi və 8 noyabr prospekti adlanıldı. Bu ərazidə böyük bir park olacaq. Parkda həmçinin general Polad Həşimovun adını daşıyacaq. Artıq parkda abadlıq və yenidən qurma işlərinə start verilib. Həmçinin parkın ətrafında olan ərazilərdə də abadlıq işləri aparılacaq. Parkda uşaqların əyləncəsi, həmçinin böyüklərin istirahəti üçün hər cür şərait yaradılacaq. Stadion tikiləcək, oturacaqlar yerləşdiriləcək. Bundan əlavə parkın ətrafında yerləşən binaların fasadları da təmir ediləcək. Böyük bir ərazi nədir? Çünki həm park özü və bunun ətrafında olan deməli, binaların həyətləri də paralel olaraq bircə əbadlaşdırılır. Bugün artıq hərbiçilərin də yaşadığı bu ərazi artıq Polad Həşimovun adını daşıyır. İşlərin qısa zamanda yekunlaşması gözlənilir. Parkın istifadəyə verilmə tarixi isə hələlik bəlli deyil. Hürü Əliyeva, Rüfət Əliyev, İTV Xəbər.